məktəblər açması və oradakı məktəblərdə bizim Azərbaycan balalarına tərs keçməsi məndə əlbəttə ki, maraq oyatmışdır və bu maraq məndə yavaş-yavaş genişlənərək ali məktəbə getdikdə artıq müəllimlik peşəsini seçdim. Sözsüz ki, Azərbaycan təbiətinin vurğunu olduğum üçün coğrafiya fənninə maraq göstərdim və beləliklə hal-hazırda Gəncə şəhər Kıbrıs Ali Məktəbdə coğrafiya müəllimi kimi fəaliyyət göstərdim. Bu tamamilə sizin öz seçiminiz idi, elə deyək ki, biz əslən ailə böyüklərindən bunu eşidirik. Müəllim olsun, həkim olsun, vəkil olsun, həkim olsun. Ancaq niyəsə biz bu 4-5-əni daha çox eşidirik. Amma sizin öz seçiminiz idi, öz sevdiyiniz iş hal-hazırda icra edirsiniz. Bəli, Mətbu xanımla da bəsəyəni bunu qeyd elədim ki, insan öz sevdiyi, öz seçdiyi işi görürsə daim uğur qazanır. Nevran xanım, siz də maşallah olsun.